Zirve niyə belə etdi Ermənistan? Baxın, ard-arda bir tərəfdən Paşinyan sülh müqaviləsindən danışır, Rusiyada görüşlər keçirilir, ard-arda informasiyalar daxil olur və niyə birdən-birə bu addım atıldı Ermənistan tərəfindən? Ermənistan qalsa gözlənilən idi. Çünki bizə də tez-tez suallar verirlər ki, niyə bu müharibə bitmir axı? Müharibə nə zaman bitəcək? 44 günlük müharibədə biz 3000-ə qədər şəhid verdik, nə qədər insan gözü yaşlı qaldı və biz hesab edirdik ki, bu müharibə 44 gün yox, bəlkə də 60 gün uzansaydı, artıq bu məsələyə bir dəfəlik nöqtə qoyulardı. Xan kəndinə gedib çatsaydıq, otursaydıq və digər ərazilərimizdə özümüzün hüquqlarımızı bərpa etsəydik, o zaman bu problem bitərdi. Amma problem bitmədi və bitmir. Problem azərbaycanlıq deyil. Başa düşmək lazımdır ki, bu problemi uzun illər, nə bilim, 10 illiklər, 100 illiklər bölgədə öz çirkin niyyətlərini həyata keçirən güclərdir. Yəni, bugünlər, bayaqlar elə dedim, yəqin siz də diqqət yetirdiniz. Kimə zəng elədi birinci? Moskvaya zəng elədi, düzdür. Brüsseldən qayıdan Paşinyanın xarici işlər naziri telefonla, Lavrovla danışır. Nə isə, yəqin ki, mən bilməm variantında təzdən uçur Moskvaya, Paşinyan Putinlə danışır, Putinin dünən bilirsiniz də, yəni Rusiyanın Ermənistandakı səfiri Sergey Kapırkin Daşnak sütunun deməli rəsmiləri ilə görüşüb, yəni hadisələrin baş verməsinə 2 saat qalmış və onlara vədlər verib ki, Azərbaycanın təzə çəkdiyi yoldan siz heç bir maniə olmadan ildırım sürəti ilə Ermənistandan deməli Xankəndindən də Ermənistana gedə bilərsiniz. Təsəvvür edin ki, Rusiyanın Ermənistandakı səfiri ay alçaq şərəfsiz Rus köpəyi oturmuşsan Ermənistanda, otur qələti ömür, başa düşürəm, buna Moskvadan təlimat olmasa kimdir ki, nəsə edirsin, düzdür? Səfir, yəni xarici işlər naziri, xarici işlər naziri də yəni, ölkə rəhbərliyinin tapşırılığını yerinə yetirir. Kapırkin dönəmləri yığıb Daşnak sütunun nümayəndələrin, buyurun baxın, yəni onlarla müşavirə keçirib, onlara yenə də söz verib, necə ki, bundan əvvəl, indi gəlib deyir, əyri oturaq, düz danışaq. O Volkov, bədməramların komandanı, separatçılarla görüşəndə bizim səsimiz çıxdı. Ruben Vardanyanla bağlı nə səsimiz çıxdı. İndi bu günləri baş prokurorluq bura gəlməmişdən baxıram, görürəm. Cinayət işi açıb yenə. Nə olsun? Ruben Vardanyana da qaldırıblar cinayət işi. Eşitmisiniz siz? Mən eşitməmişəm. Bəlkə siz eşitmisiniz. Vallahi mənim bilirsiniz necədir? Elə xırda Azərbaycanın iradəsindən kənar bəzi, belə deyək də, təzyiqlər var. Bugün Prezident Ali Başkomandan kimi göz strukturların rəhbərlərini toplayıb, onlarla müəyyən tapşırıqları verib. Başa düşürsün. Amma məsələ burasındadır ki, bir dənə zəng Azərbaycana olmayıb. Nə həmin o Charles Michel tərəfindən, nə Fransa Prezidenti tərəfindən, nə deməli, Amerikan Dövlət Katibi tərəfindən, nə bizim... Michel tərəfindən zəng olub, elə indicə daxil oldu. Sərhəddə gərginliyə münasibət bildirib, daha doğrusu zəng deyəndə sadəcə Twitter yazıb, o da eyni fikirlər səsləndirib. Ermənistan-Azərbaycan sərhədində döyüşlərin getməsi ilə bağlı xəbərlər son dərəcə narahat edicidir. Tam və dayanıqlı atəşkəs vacibdir. O, sülh və sabitliyə alternativin olmadığını bunu təmin etmək üçün diplomatiyanın alternativsiz olduğunu vurğulayıb. Bu da Charles Michel'dən, Avropa İttifaqı Şurasının prezidentindən gələn bir fikir idi. Twitter səhifəsində yazıb. Yəni, telefonla zəng etməyib, amma Twitter səhifəsində o cümlədən Boril Ceyhun Bayramova zəng edib. Yəni, bu zənglər heç nəyi dəyişmir. Bu zənglər bizim itirdiklərimizi geri vermir bizə. Müharibə nə zaman bitəcək? Baxın, indiki vəziyyətdə, vəziyyət necədir? Yəni, bax, indi hələ hazırda bizə dəqiq bir məlumat gəlmir ki, nə baş verir orada, bu dəqiqə orada. Çünki ara-sıra açılma səsləri var, belə xəbərlər var. Amma Müdafiə Nazirliyi də bəyan etdi ki, rəsmi məlumat olmadan heç nə deyilməyəcək. Biz də buna sadiqik. Çünki burada özümüzdən, dövlətçiliyimizdən, təhlükəsizliyimizdən söhbət gedirsə, necə deyirlərsə elə də olacaq. Yəni Müdafiə Nazirliyi rəsmi məlumatı yaymayana qədər biz heç nə məlumatı yaymırıq. Amma baxın, arda suallar verilir ki, insanlar tərəfindən ki, indi vəziyyət necədir? Bax, bugün bu dəqiqələrdə, bu saatda, indi saata baxaq, saat 15:40, indi vəziyyət necədir? 4-də 20 dəqiqə qalıb. Bu dəqiqə, sərhəddə vəziyyət necədir? Çünki xəbər da var ki, Zəngilanda da... Yox, o dünən olub, dünən olub. Bilirsiniz ki, orada dövlət sərhəd xidmətinin əsgərləri dayanırlar, Azərbaycan-Ermənistan sərhəddində
siz oraları daha yaxşı bilirsiniz. Bilirsiniz ki, yəni orada bizim Dövlət Sərhəd Xidmətinin qəhrəman o vətən müharibəsində şücaət göstərən çevik qüvvələri də var. Yəni o istiqamətdə. Yəni vəziyyət nəzarət altındadır. Faciəvi bir şey yoxdur, Afət xan. Allah uzatsın, biz hansısa bir yüksəkliyi və yaxud da ki hansısa bir mövqelərdən geri çəkilməmişik. Sadəcə olaraq itkilərə görədir bizim bu üzüntümüz. Başa düşürsün. Yəni 8 igidimiz, yəni bu dəqiqəyə qədər adı, soyadı, doğulduğu yer, kənd, belə deyək, el, oba məlum olan o yiğidlərə görədir bizim bu üzüntümüz, bizim bu hiddətimiz, bizim bu nifrətimiz. Ondan dolayıdır. Başqa bir narahatçılıq yoxdur. Kapitulyasiya belə olmaz axı. Yəni kapitulyasiya deyil. Adətən mən də bilirəm. Bilirsiniz necədir? Bu cür kapitulyasiya olur. İndi yəqin ki, bu günləri yəqin ki bir qərar veriləcək ki, axı bunlarla biz vaxt itiririk. Bu iç sürüsü ilə biz vaxt itiririk. Bu nə Rusu, nə Ermənisi, nə ona havadarlıq eləyən Fransızı, nə Erməniyə son vaxtlar can-can deyən o deməli Amerika Birləşmiş Ştatları. Başa düşürsünüz. Yəni bunlar biz bilməliyik ki, Azərbaycanın yeganə güvənə biləcəyi dost, qardaş, nə bilim ürəyimiz, digər paramız Türkiyədir, Pakistandır. Türk dövlətləridir, başa düşürsünüz. Ona görə də biz yalnız istiqaməti, mən demirəm, biz, bilirsiniz necədir, o bizim o digər, o biz Ermənistanı deyirik də, yəni Ermənistanda bugünləri monoetnik bir məkandır da, orada ermənilərdən başqa faktiki 3-5 Rusdan başqa kim var ki, düzdür, Afrikan? İndi o, nə bilim, Livandan gətirdikləri, Suriyadan gətirdikləri də öz soydaşlarıdır. Amma Azərbaycanda erməni də yaşayır. Nə bilim, ingilisi də yaşayır, başqa xalqların nümayəndələri də yaşayır, elə Dövlət Miqrasiya Xidmətinin hesabatını götürsüz, görün nə qədər insan Azərbaycan vətəndaşlığına qəbul olunub, yəni həm müraciət eləyiblər, bəziləri qəbul olunub. Yəni Azərbaycanda belə bir narahatçılıq yoxdur. Bizim yeganə narahatçılıq bilirsiniz necədir? Bizi sanki Qarabağa almağımıza peşman eləmək istəyirlər, Afət xan, təsəvvür edirsiniz. Bu peşmançılığın da arxasında böyük güclər durur. Bugünləri o böyük güclər özlərini göstərirlər. Yəni, bugünləri Fransa nədən 28 ilində Ermənistan deməli, BMT qətnamələrini yerinə yetirmirdi, Təhlükəsiz Şurasının iclasını çağırmırdı. Ermənin bir sözü ilə 44 günlük savaşda Macron durub başından böyük bir bəyanat verdi. Yadınıza gəlir də, görə burada hansısa teröristlər Azərbaycan tərəfində döyüşür. Ona olmayan şeyi bizə deyirdilər. Amma bugünləri reallıq ondan ibarətdir ki, bu dövlətlər maksimum çalışırlar ki, Azərbaycanı günahlandırsınlar. Amma bu, bilirsiniz, mümkün deyil. Yəni, hamı da bilir, Azərbaycanın bugünləri yanında, demirəm arxasında, yanında qardaş Türkiyə silahlı qüvvələri var, qardaş Türkiyə dövləti var. Kimin necə yanaşmasından asılı olmuyor. Hər halda o bizim sadə el dinləyinlə desə, Azərbaycan yersiz deyil. Azərbaycan o mərhələləri keçib, Afət xanım. Və Azərbaycan nə etməlidir? Baxın, siz deyirlər ki, 3-cü Qarabağ müharibəsi olmalıdır. Tə ki, Göyçə azad olunana qədər, tə ki, Zəngəzur, İrəvan azad olunana qədər. Nə qədər ki, onlar buradadırlar, yəni bu problem tam həllini tapmayıbsa, bu müharibə davam edəcək. İndi müharibə şəklində yox, siz dediyiniz şəkildə siz hərbçisiniz, polkovniksiniz, daha yaxşı bilərsiniz. Toqquşmalar şəklində və bir günlük əməliyyatlar şəklində, amma itkilərimiz var. Yəni bu əməliyyatlar hər şeyi də həll etmir. Yəni bir dəfəlik nöqtə qoymur. Mən bir şey deyim ki, deməli, bütün vəziyyətə nəzarət olunur. Afət xan, bunu bir mənalı olaraq hər hansı bir narahatçılıqdan söhbət gedə bilməz. Sadəcə olaraq biz elə eləməliyik ki, bizim, yenə deyirəm ki, haqlı olduğumuz halda üstümüzə əlavə nəyisə atmasınlar. O belə deyək də, iftira atmasınlar, şər atmasınlar. Deməli, ərazi bizim. BMT-nin tam hüquqlu bir dövləti kimi. Ərazi bizim, təxribatlar bizim ərazimizdə törədilir. Bizim ərazimizdə postlar arasında minalar bastırırlar, erməni təxribatçıları. Bizim ərazimizə iddia edirlər. Qırış evin içində mən gəlmişəm, belə deyək də, yekəxanalıq eləyirəm. Adamı otuzdurarlar da yerində, belə sadə dillə desə. Ermənistan kimdir ki? Ermənistana bu hısqırdı, belə deyək də, o iti hısqırdar səni qabağa verərsən. Bu günləri onu qabağa verən güclə, onun Rusiyası, onun Fransası bir dərindən düşünməlidir. Nəyin illər? Nə etmək istəyirlər? Nə etmək istəyirlər? Prinsip etməni biz bilirik.
Afəxan, biz bilirik, burada iqtisadi maraqlar var, siyasi maraqlar var, nə bilim, burada nəyəsə məcbur etmə maraqları var. Amma Azərbaycan, yəni, belə deyil, oyuncaq devlət deyil. Azərbaycanın bu qədər imzalanmış sənədlər var, bu qədər gücü var, bu qədər ordusu var. 44 günlük savaşdan sonra yeni silahlar alınıb, yeni birləşmələr yaradılıb, komando hərbi hissələri yaradılıb, Dövlət Sərhəd Xidmətinin, Müdafiə Nazirliyinin, digər güc strukturlarının kifayət qədər ciddi yəni, gücləri var. Kifayət qədər ciddi gücləri var. Ona görə narahatçılıq, yəni, yenə də deyirəm, əziz tamaşaçılar, hörmətli Laf TV-nin izləyiciləri, narahatçılıq üçün, Afəxan, başa düşürəm, sizi də bir ana kimi, bir doğmasın, orada əskəri xidmət keçən və yaxını orada xidmətdə olan bir insanın belə deyə, həyəcanını da başa düşürəm. Amma narahatçılıq üçün, yəni ciddi əsas yoxdur, hər şey nəzarət altındadır. Sadəcə bu itkilər olmaya bilərdimi? Bəli, mən deyirəm, olmaya bilərdi. 2020-ci ildə bölgəyə gələn o bəd məramlılar, o şərəfsiz yığınağın vızıldadaydı Ermənistan arasında, gedin o içərdə nə istəyirsiniz edin. Eləmədilər, düzdür. Biz indi hər şey deyirik, amma əsərin qəhrəmanının adını demirik. Bizə bu problemi yaradan bizim şimal qonşumuzdur. Bizə... Hamı tanıyır, onu hamı bilir ki, bilirsin. Nədir və dərhal da təəssüflər olsun ki, biz nəyə görürük. Yəni, bu alışqanıq artıq buna ki, Putin gərginliyin azalmasına çalışır açıqlaması, Peskov açıqlamalar verir. O adam iyrənir, o, bilirsiniz ne dedi? Nə bilim, bizim üçün bölgə o qədər əzizdir, o qədər doğmadır ki, sanki, belə deyir, sanki bu gecələr yatmır, ancaq bölgənin dərdini çəkir ki, görəsən burada nə yedilər, nə içdilər, nə orada boğazdan yuxarı bu sözlərə heç ehtiyac da yoxdur. Azərbaycan xalqı zaten bilir kim kimdir, nə nədir. Ona görə bilirsiniz, Peskovların, nə Lavrovların, nə bilim, Şayquların və bütün dünya görür, Afət xanım. Biz qabaq balaca bir bölgədə səsimizi çıxarırdı, dünya eşitmirdi. Bugünləri bütün bu məsələlərin senari müəllifi və baş rolda olanın hamı görür. Amma bu təxribatlar davam edəcək. Afət xanım, heç kim bundan bunu yenə də deyirəm. Tam sortalamayıb və əmin deyil ki, təxribatlar olmayacaq. Yadınca gələn mən qonağınız olanda bir neçə dəfə dedim ki, yenə şəhidlərimiz olacaq, yenə də itkilər olacaq. Yadınıza gəlir bəzi verilişlərdə, bu arxivi, Laf TV-nin efirindən arxivi qaldırsalar, orada... Amma biz itkilərin olmasını istəmirik Hüseyin Bey. Biz istəyirik bu məsələ bəli həllini tapsın. Yəni biz də, siz də, yəni bütün Azərbaycan da istəmirik. Biz bütün Azərbaycan istəyirik, bütün Qarabağ istəyirik. Biz istəyirik ki, bu müharibə bitsin, tam bitsin. Amma görünən odur ki, Paşinyan sözdə bir, əməldə başqa bir hərəkət edir. Ermənistanla biz sülh sazişinə əlimizi uzadırıq sülhə, amma nə görürük? Məyər ki, Paşinyan artıq körpülərin yandırılması prosesini sürətləndirib. O zaten bilirsiniz de zaman zaman öz bəyanatları ilə gedib Brüsseldə görüşür, sonra ara qarışanda o qisas əməliyyatına deyir, aa, Azərbaycanlılar gəlsinlər, getsinlər bizim ərazimizdə Naxçıvana, yadınıza gəlir də, deyirdi ki, gəlsinlər, getsinlər. Nə problem var ki? Təhlükəsizliklərinə təminat verir. Hətta o qədər qalmış ki, desin ki, yolda 3 dəfə yedizdirib, 300-dirəcəyik, yola salacaq, biz belə qonaqpərvərik. Sonra nə dedi? Dedi, Azərbaycana heç bir dəhliz verilməyəcək. Düzdür? Yəni, bu həmin adamdır da. Mən sizə yenə də deyirəm, dost kanalların birində demişdim, Afət xanım, hörmətli Laf TV-nin izləyicilərindən çox-çox üzr istəyirəm, yəni bir ərkana deyirəm. Bu, əxlaqsızın əxlaqsızıdır, başa düşürsün. Paşinyan, elə ona havadarlıq eləyən Moskvadakı, siz baxın, görün, 53 min əskəri və zabitivi itirəsən, Moskvada əlində kağız götürəsən və orra, orra və atəşfəşanlığı həyata keçirən bir dövlətdən və dövlətin baş komandanından, güya baş komandanından nə gözləyəsiz, ay Afət xanım? Ona görə bilirsiniz necədir? Biz bunu artıq bizim gündəlik həyatımıza çevirilir. Necə ki, 28 il biz deyirdik ki, inşallah Şuşamız işğaldan azad olunacaq, yadınıza gəlir də, hər verilişdə, hər çıxışda deyirdik, istər rəsmi tədbir olsun, istəyir adi bir gündəlik həyatımızda deyirdik. İnşallah bu məsələ də bitəcək, bu uzun illər belə davam eləyə bilməyəcək. İndi kimsə düşünür ki, elə bunu elə belə gedəcək, mən şəxsən elə düşünmürəm. Artıq Azərbaycan rəhbərliyi də yəni öz qərarını yəqin ki, verəcək. İndi görüşlə bağlı görüşdə iştirak edən Zakir Həsənov, Elçin Quliyev, Xarici Kəşfiyyat İdarəsinin rəisi, sonra Silahlı Qüvvə Azərbaycan Ordusunun baş qərargah rəisi və digər generallar və əlaqədar şəxslər yəqin ki, müvafiq tapşırıqları alıblar. Ona görə də mən, yəni belə bir narahatçılıq yoxdur. Rəhbər heyəti də başa düşür.